Xərçənk xəstəliyindən əziyyət çəkən xalq artisti Ağadadaş Ağayevin əməliyyatı uğurla yekunlaşıb. Bu barədə xalq artistinin özü rəy ilə məlumat verdi. Bildirdi ki, onun əməliyyatı Türkiyədə baş tutub və hazırda hər şey qaydasındadır. Bu yaxınlarda həkimlərlə konsultasiya oldu və bütün həkimlər məni təbrik elədilər ki, sən xərçənk xəstəliyinə qalib gəlmisən və bu tələbə münasibəti ilə elə bu bütün ailəmiz sevinç içindədir. Sizlər də sevinç içində olasınız. Və nəhayət mən bu sağaldığıma görə mən yaradanıma, Allahıma minnətdaram. Sonra dövlət başçımıza, mehriban xanımə, böyük mərhəmət sahibi olan mehriban xanımə, ali baş komandanımız İlham Əliyev cənablarına, çünki onlar məni həm maddi, həm mənəvi olaraq mənə böyük dəstək oldular və e, xalqımızın bu sevgisi, xalqımızın mənə olan duaları mən ayağa qaldı. Ona görə hər kəsə minnətdaram. Qeydədəki ağadadaş Ağayev artıq 3 aya yaxın idi ki, bu xəstəlikdən əziyyət çəkirdi və uğurla əməliyyatdan sonra artıq iyun ayının 29-unda vətənə qayıdacaq.